Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Mən Mir Xalid sizlərlə bərabərəm. Bugün möcüzə verilişi Lənkəran şəhərindədir. Ümid edirəm ki, Lənkəranın özünə məxsus öz gözəlliyi var. Necə ki, insanları mehribandır, sanki siz də mehriban olacaqsınız. Biz bugün çox maraqlı bir məqama toxunmaq istəyirəm. Bilirsiniz ki, insanda şairlik ruhu olanda, insanda incəsənət ruhu olanda insanın ruhu daha da gürlaşır. Biz bugün Kamran Bağırlı'nın kitab təqdimatına gedirik. Mən Meqastar Mir Xalid və mənim Qızıl Əllər mükafatçısı deyəcəm ona. O kimdir? Şəhliyar Dövlətov, gözəl kameramanım. Hər zaman bir-birinə maraqlı verilişlər çəkir, gözəl. Az qala teleseriyalar da çəksin, özünü xəbər olmasın, gözləyər, gözünüz bizdə olsun. Bəli, əziz tamaşaçılar, mən hal-hazırda Heydar Əliyev mərkəzindəyəm. Lənkəranın çox gözəl bir məkanıdır bura. Gözəl parkı var, gözəl istirahət məntəqələri var və burada gənclərimiz dincəlir, tədbirlər keçirilir və doğrudan da Azərbaycanımız günü-gündən maşallah çiçəklənir və çiçəklənəcəkdir inşallah. Allah cənab prezidentimiz İlham Əliyev cənablarını xəta bəladan, bəd nəzərdən, pis gözdən qorusun və inanırsınız ki, əziz tamaşaçılar, mən Lənkəranı o qədər çox sevirəm ki və burada Heydar Əliyevin görürsün, heykəlin görürük. Allah rəhmət eləsin ulu öndərimizə. O bizim hər zaman qəlbimizdədir. Nə yaxşı ki, dahilərimiz var. Nə yaxşı ki, alimlərimiz var, əziz tamaşaçılarımız. Mən Mir Xalid, bilirsiniz ki, hər dəfə bir-birinə maraqlı bölgələrə gedirəm. Möcüzə verilişi hər dəfə möcüzəli insanlar haqqında geniş məlumat verir sizə. Kamran Bağırlı özü də bir möcüzəli insandır. O gözəl şairdir və gənc olmasına baxmayaraq onun 8-ci kitabı çıxdı, əziz tamaşaçılarımız. Və ümid edirəm ki, ilahi hər kəsə bir ilahi vergi verir və çalışmaq lazımdır ki, bu dünyada paxıl olmayaq, kiməsə pislik etməyək, kimisə bəzən sosial şəbəkələrdən şantaj edirlər, hətə qorxu gəlirlər, bunlardan uzaq duraq. Ona görə ki, insan ölümünü düşünməlidir və insan aqibətini düşünməlidir və hər bir insan qanun qarşısında, bax əli yanında duraraq, öz günahlarını etiraf etməlidir. Allah bizim günahlarımızdan keçsin, yaşasın Azərbaycan xalqı. Zəfərin mübarək, azad Qarabağ, Xocavənd, Cəbrayıl bizdən alınmaz. Ayrılıq nəğməsi daha çalınmaz. Yanların məkanı orada salınmaz. Zəfərin mübarək, azad Qarabağ, Ağdərə, Ağdamın qırılmaz bəndi. Şanlı bir tarixdir. Şəhəri, kəndi, bizimdir Füzuli, canım Xankəndi, zəfərim mübarək, azad Qarabağ, ay şəhid oğullar, sizə qurbancan, Laçın Xocalıda axmaz daha qan, şirin körpə kimi dil açır hər yan, zəfərim mübarək, azad Qarabağ. Zəfərin mübarək, azad Qarabağ.
Hər bir kitab ərsəyə gələndə, yazarlar yaxşı bilir, elə bil ki, bir körpəsi dünyaya gəlir. Kamran Bağırlı'nın 8-ci kitabıdır ki, bugün Zəfərin Mübarək Azad Qarabağ adlanır və bu kitabı sizə təqdim edirik. Kitabın ön sözünü mən yazmışam, Reyhanə Sadıqova. İstəyirəm sizi ön sözlə tanış edin. Azərbaycanın hər cəhətdən zəngin təbiəti var. Vətənimizin belə axar-baxarlı məkanlarından biri də bugünkü sərhədlərimizin cənub-şərqində qərar tutub. Yunan tarixçisi Herodotun haqqında məlumat verdiyi qədim tarixə malik bu regionun unikal təbiəti bura gələn hər kəsi valeh edir. Axar bulaqların qaynadığı, uca dağların göylərə baş çəkdiyi, dəniz ilə dağ çaylarının sularının bir-birinə qarışdığı zirvələrdən axıb gələn şəlalələrin öz ahəngi ilə ətrafı lal etdiyi təkrarsız təbiətə malik bu regionun qeyri-adi canlılar aləmi də var. Bu zənginliklər əhatəsində yaşayan insanlar da öz səmimiliyi, saflığı, sanki təbiətə daha yaxınlığı ilə seçilir. Misilsiz gözəlliklərin əhatəsində boya başa çatan şair, yazıcı, dramatur və publisistlərin də irsi həmin zənginliyi özündə yaşatmaqdadır. Belə bir diyarda göz açıb Kamran Bağırlı. Şair kimi formalaşması, poeziyaya bağlılığı da məhz ilahi və təbiətin bəxş edir. Gənc olmasına baxmayaraq artıq 7 kitab müəllif edir. Şeirlərini oxuduqca bu gənc şairin necə böyük ürəyə, böyük sevgiyə sahib olduğunu şahidlik edirsən. Bu böyük ürəkdən süzülüb gələn vətən, ana sevgisi şeirlərində çox vüsət tapır. Ananı vətəndən, vətəni anadan ayırmayır. Bu vəhdət anaya, vətənə olan məhəbbət onun böyük sevgisinin tərənnümüdür. Anadır arzulara hər zaman Qarabağ, misrasını əldə şuar tutan gənc şair, vətənimizin dilbər güşəsi olan Qarabağın azad olunmasını böyük sevinclə belə ifadə edir. Ağdərə, Ağdamın qırılmaz bəndi, şanlı bir tarixdir şəhəri, kəndi. Bizimdir Füzuli, canım Xankəndi, zəfərin mübarək, azad Qarabağ. Yenidən uşaq olmağı, o saflıqdan aralanmamağı istəyən gənc şair, poetik dillə anasının da gənc, təravətli, gözəl, elə körpə vaxtı necə beşiyinin başında vardısa, elə qalmağı arzulayır. Kəş yenə körpə olaydım, zülmət mənə ay deyəydi. Beşik üstə gözəl anam şirin bir laylay deyəydi. Fani dünya fəlsəfəsindən də yan ötməyir. İnsanların bu dünyada qonaq olduğunu, yaşanan ömrün geri dönmədiyini ustalıqla vurgulayır. Gələnlər hərəsi ona verdi ad. Birinə doğmadı, o birinə yad. Əbədi qalmayır yaşatdığı dad. 5-10 günlük bu dünyaya gəlmişik. Və ya ürəyimdə qəmi oldu. Duyğu verən nəmi oldu. Ömrüm batan gəmi oldu. Bir də geri dönən deyil. Və yaxud hardan başlanıbdır, harda bitəcək, bilinmir misrası bəndi dünyanın, şirin dilimizdə zəhərə dönür, acısı çox olan bəndi dünyanın. Kamran Bağırlı'nın yeni Zəfərin Mübarək Azad Qarabağ kitabını sizlərə təqdim edir. Poeziya dünyasının enişli, yoxuşlu yollarında gənc istedadlı şairə uğurlar diləyirəm. Hamımızın adından şairi təbrik edir. Və yeni kitabın ərsəyə gəlməsi münasibəti ilə uğurla təbrik edir və yeni yaradıcılıq uğurlar arzulayırıq. Bu sözü Lənkəran Regional Mədəniyyət İdarəsinin rəisi Şahin Şahbazova verirəm. Şahin müəllim də mədəniyyət rəisi olaraq öz xeyir dualarını versin gənc şairimizə. Buyurun Şahin müəllim. Çox sağ olun. Təbrik edirəm. Uğurlar arzu edirəm sənə. Ümumiyyətlə, bu kitab haqda bu mövzuya həsr olunub. Qarabağın zəfərinə həsr eləmişsən kitabını. Mən bildirmək istəyirəm ki, bu Qarabağ zəfəri şanlı bizim ordumuz tərəfindən əldə olunan qalibiyyət, şanlı zəfər.
bizim tariximizdə yeni bir səhifə açdı. Ümumiyyətlə, Azərbaycan son 200 ildir bilirsiniz, bölünə-bölünə gedib, torpaqları işğal olunub. Lakin 2020-ci ildə başlanan 44 günlük bu ədalət müharibəsindən sonra yeni bir səhifə açdıq, ilk dəfə olaraq öz torpaqlarımızı geri qaytardıq. Və sanki bu torpaqların geri qayıtması Azərbaycan ədəbiyyatına da yeni səhifə açdırdı. Mən çünki bundan sonra nə qədər şairlər, yazıcılar bizim ordumuzu haqqında gözəl şeirlər yazacaqlar, o zəfər haqqında gözəl şeirlər yazacaqlar. Artıq o miskindən, o üzüntüdən biz ayrılacaq o ədəbiyyat, qəmgin ədəbiyyatdan. Və buna görə də biz həm də bayramı qeyd edə bilərik ki, biz artıq ədəbiyyatımızın yeni bir səhifəsinə qədəm qoyuruq. Burada ancaq ümid edirəm ki, bundan sonra da bizim tariximizdə ancaq zəfər tarixi olacaq və şairlərimiz də sevinə-sevinə bu tarixi öz şeirlərinə köçürəcəklər. Zəfərin mübarək Qarabağ, eyni zamanda səni də təbrik edirəm, sənin də zəfərin mübarək. Mənim də sənin zəfərində uğurumdur. 8-ci kitab artıq təqdim edirsən. Gənc şairsən və çox məhsuldar hesab etmək olar. Çünki qısa bir müddət ərzində 8 kitabı, şeir kitabını əsərə gətirmək bu sənin belə istedadının bir üzəsidir, nümunəsidir. Sənin gələcək fəaliyyətində yaradıcı uğurlar arzu edirəm və daha yüksək mükafatlara, zirvələrə nail olmağı uğurla arzu edirəm və bu işdə belə dəstək göstərməyə hazırım. Bayağı dediğim kimi bizim kənd şairimiz də hələ gəncdir bu. 32 yaş nədir ki? Mən o kitabı ön söz yazanda 21 yaşı var burada. İndi isə təqribən 11 il keçib. Və inanıram ki, bundan sonra da gözəl şeylər yazacaq, gözəl zəfər şeyləri yazacaq. Və mən sənə uğurlar arzu edirəm. Daha böyük uğurlar, daha böyük zəfərlər arzu edirəm. Azərbaycan Dövlət Televiziya və Radiosunun jurnalisti aparıcı Mir Xalid bəyə buyurun. Kəman, sənin işlərini uğurlar arzu edirəm. Arzu edirəm ki, inşallah həyatın daha da uğurlu olsun. 8-ci yox, 18-ci kitabın inşallah işə uzunluğu görsün. Məsələn, ictimai radio dəvət edəndə təbii ki, bir çox dinləyicilər sənin kitabını izlədilər inşallah. İnanıram ki, bu səfər Azərbaycan Dövlət Radiosuna gələndə sən öz kitablarını təqdim edəcəksən və bizə zəng edən, bizim əlaqə saxlayan dinləyicilərə təqdim edəcəksən. Yolun uğurlu olsun, Allah səni üzülməli, qəlbi iblisin sağlığını qorusun. Bir xanımımız var, Şeydə xanım. Buyursun, dinləyək onun ifasını da. Azmayaq tutsa da nə yolumuzu? Atmayaq günaha əl qolumuzu, doğru ilə oynayaq öz rolumuzu. 5-10 gündük bu dünyaya gəlmişik. Kim deyir qalarıq, heç vaxt solmarıq. Ömrümüz azalsa onunla dolmarıq, bir də doğulmarıq, nə də olmarıq. 5-10 gündük bu dünyaya gəlmişik. Gələnlər hərəsi ona verir ad. Birinə doğmadı, o birinə yad. Əbədi qalmayır yaşatdığı dad. 5-10 gündük bu dünyaya gəlmişik. Yaşadır insana gözəl çağını, vurur qarasını, çəkir ağını, çəkdirir hamı yağır dağını. 5-10 gündük bu dünyaya gəlmişik. İsti təndirinə canlar yapır, gəlir üstümüzə atını çapır, ölümü verdisə bir anda tapır. 5-10 gündük bu dünyaya gəlmişik. Ömür çox şirindi, etdim ona naz. Fəsilə döndərdim, oldu isti yaz. Ürək əmr eylədi, şair Kamran yaz. 5-10 günlük bu dünyaya gəlmişik. İndi o, qələbə çal Azərbaycan. Biz sənin evlallarını, bizdən qıd al Azərbaycan. Səndən qorxu çox yağı, buralara ağır dalı. Qoş arasın düşman bağı, bizimlə qal Azərbaycan. Afərin sənə, gələcəyimizin əsgəridir. İndi burada şairin anası, onu boya başa çatdıran, zəhmətin çəkənlər, atası iştirak edir.
Onlar da bir xeyir dualarım versin gənc şairimizə. Buyurun. Anamlar, bacılar, kardeşler, hamınızı salamlarım. Şairə gələcək nailiyyətlərinizin düşünürüm, can sağlamlarım. Arzum bir qalamınla həmişə xalqın xidmət edəm. Bu kitabı Zəfər yerinə qarabağımıza alın. Bizim şairlərimizin ruhu qarşısında baş əyirəm. Analarının ruhu qarşısında, analarının qarşısında baş əyirəm. Onlar nəinki 30 ili həsrətdən bura qarar qaldı. Bütün xalqın ruhunu azadıyorlar. Allah Taala şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə can sağlığı, əskərlərimizə can sağlığı versin. Çox sağ olun. Mən də hamınızı salamlayıram. Xoş gəldim deyirəm sizə. Allah sizə can sağlığı versin, özünə ömür versin. Mən də oğlumu təbrik edirəm, balamı təbrik edirəm. İşlərində ona uğurlar arzulayıram, can sağlığı. Allah ona kömək olsun işlərində. Çox sağ olun. Burada Gülşən xanımı görürəm, Lənkəranın. Bu da mənə bir 44 günlük müharibədən sonra bir vətən övrüşünü həqiqətən ruh verdi. Çox sağ olun, təşkilərin üçün bu sağlığa görə. Mən ilk əlinə elə qələm alıb ana və vətəndən yazdım. Vətəni anadan, gözəl məlməmizin deyiməm haqqında yazdığı kimi ananı vətəndən, vətəni anadan ayırmadım. Onlar birlikdə bir vəhdət daşıyır və çalışdım nələrsə yaza bilim, nədən ilham aldım. Adətən deyirlər ki, bunu mənə televiziyalarda da sual verir, nədən? O yerdə qəm olanda insan ora sevinir, qürgələnər, amma mən orada həmən vaxt ürəyimdə, qəlbimdə gözəl bir şən şeir yatar və yaxud qəmli olduğum vaxtda bir belə deyim, qəmli bir şeir yatar. Adətən qəmdən və təbiət gözəlliklərindən payız aylarını sevən bir insanın, payızı və yazı sevən insanın. Ona görə də qəmdən biraz ilham alıram və o qəmdə də bir gözəllik görürəm və hamıya da gözəlliklər razı olaram. Allah sizə də bir sağ olun. Hakim, kimsə ürək sözünü demək istəyər, kimsə xeyir dua vermək istəyər. Burada bircə anamız oturub, bəlkə ondan bir xeyir dua alay. Allah diləsin, Allah şimdə oğullar eləsin, yazdıqlarının xeyrin görsün, can sağlığı versin, durmadın da. Yo, elə oturan yerdə olsun. Allah ömrü uzun eləsin, yazdıqlarının xeyrin görsün, can sağlığı versin. Son sözü şairin özünə verək. Onda təbii ki, Zəfərin mübarəkdə Azad Qarabağ bizim Vüsal Kazımovun haqqında şəhidin haqqında şeirlər getdi, ümumilikdə şəhidlər haqqında getdi və aydə-aydə ana şeirləri getdi. Hamımızın əlindən tutub, birdən 11-ə qədər bizim zəhmətimizi valideyn qədər çəkən müəllimlərimizdən getdi və sevgi canlığında. Çoxu deyir ki, şair nə sevgidən az yazırsan? Əslində, şair sevgidən çox yazır. Sevgi anaya sevgi, ataya sevgi, sevgidən doğur biz və mən bugün gözəl gündə görüşdük. Demək ki, xoş görüş bu günə imiş. Yenə də görüşdük, ay sizə qurban. Ulduzlar yanında məkanın salan, göydən işıq saçan, ay sizə qurban. Gördüm heyranımdır bir böyük nəsil, qəmin nəfəsinə söylədim kəsil. Yenə də deyirəm, hər gələn fəsil, baharla qoy olsun, ay sizə qurban. Gözlərim baxmağa gələr həvəsi, çəkər öz qoynuna bəlkə hər kəsi. Gəlsə qulaqlara suların səsi, gür axan o səsli çay sizə qurban. Gür axan o səsli çay sizə qurban. Ay sizə qurban, çay sizə qurban, çayda bu gözlər sizə qurban. Necə də xoş xəbər səndən almışam, zəfərin mübarək, azad, Qarabağ. Düşmənlər uduzub, haqsızlar qaçıb, böyük ormanlarda tər güllər açıb. Kəlbəcər elinə günəş nur saçıb, zəfərin mübarək, azad, Qarabağ. Qubadlı, Zəngilan, Şuşa dağları, nəğmədir, şeirdir, yaşıl bağları. Qalıbdır geridə yetim çağları, zəfərin mübarək, azad, Qarabağ. Ay şəhid oğullar, sizə qurban can. Laçın Xocalıda axmaz daha qan, şirin körpə kimi dil açır hər yan. Zəfərin mübarək, azad, Qarabağ.
Zəfərin mübarək, Azad Qarabağ. Var olsun Azərbaycanımız. Bu imza ədəbi simayətə qarşılaşdır. Bəli, söhbət Azərbaycan təbiətinin şah əsəri, Xan Lənkəranda yaşayan və vətənin İlhan çeşməsindən su içib möhtəşəm əsərlər yaradan gənc şairdir. O artıq 8 kitab müəllifidir. Oxucularla ilk görüşə, durnalarla dəhən kamra, ardınca illərin meydanında öz ömür karvanına sürdü. Sonra isə təşnə olan rəftləri faiz yaxşıqda istəyir. Ardınca vəfasız həyatın mahiyyətini alıb bizi satan dünyada ifadə edir. Sonra da günəşin al şəfəqlərində qaranlıqları aydınlığa çağırır. Bundan sonra isə dəmlə başlayır. Ardınca yaradıcılıq yoluna ışıqlı dünyanın ziyası düşür və fəaliyyət Zəfərin mübarək Azad Qarabağ deyək, öz 8-ci kitabını vətəninə tövbə edir. Kamran Sərrafoğlu Bağlı həyat və vətən eşqi həzib yaradır. Onun poeziyası reallıqdan qaynaqlanan bədii həqiqətləri özünə təsir edir. Şair adi təhsilini öz vətəninin hüdudlarından kənarda qalsa da, onun bütün əsərlərində vətənin ürəyi görülür. Bu baxımdan Kamran Bağlı'nın yenicə işimizi görmüş Zəfərin mübarək Azad Qarabağ kitabında 44 günlük müharibənin uğurlu sonu olan Şanlı Qələbəmizin yüksək bədii emosional təzahürləri göstərir. Yüksək vətənpərvərlik idealları uğrunda öz qələmini sanki bir süngüyə çevirən Kamran Bağlı daim həqiqət cəhdəsində buluşur. O, Azərbaycan Yazıçılar Birliyinin üzvü və prezident təqarüsüdür. Şair bədii yaradılığı sayəsində əldə etdiyi nailiyyətləri Qızıl qələm, cəsarətli qələm müşafatlar. O cümlədən mötəbər fəxri fərmanlara da layiq görülür. Kamran Bağlı həm də nəğməkar şairdir və onun sözlərində bir neçə mahnı bəstələr. Qeyd edək ki, şair həyatında mənəvi dini dəyərlər oynayır və o məşhəd, Kərbala kimi mötəbər məkanları ziyarət edir. Kamran Bağlı bilir ki, o cari və gəlcək tezbirdir. Daha böyük yaradıcılıq zirvələrini fəth etmək istəyir. İnanır ki, fikri istedadı və çalışqanlığı hökmən onu bu arzusuna yetirəcək. Uğurlar olsun, Kamran Bağlıdır. Allah Azərbaycanımızda daha qara günlər göstərməsin. Qismət olsa yeni-yeni ölməsəm. Bilmirəm, hər günümü adətən sonuncu gün kimi insan yaşayanda deməli, ən xoşbaxt insandır. Sonuncu gün kimi yaşayıram ki, gələcəkdə nələrsə eləyə bilim, söz xəzinəmdən nələrsə bir yadigar qoya bilim. Belə deyim, Allah sizlərə can sağlığı versin, Kamran Bağlılığının yeni illərinizi və hətta Zəfərin Mübarək Azad Qarabağ şeirimə Bizim Lənkəranın Fəxri Qurban Nəzərov mahnı bəstəliyi bu qoyur. Var olasınız deyirəm, Allah razı olsun. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Gəldiyinizə görə minnətdar. Çox sağ olun. Çox sağ olun. Gözü gəlir. Çıx çölə də üstə. Çölə gəlir üstə.
Serbest gezerli. Bizi de Bəli, əziz tamaşaçılar, verilişimiz davam edir. Ümid edirəm ki, Kəmran Bağırlı ilə bağlı hazırlanan reportaj ürəyini çıldı. Kəmran çox maraqlı bir insandır. Təbii ki, onun özünə məxsus öz bir sirli dünyası var. Dəfələrlə Kəmran bizim radiomuzda qonaq olub. İctimai radioda da, Azərbaycan Dövlət Radiosunda da, Kainat Televiziyasında da. Amma bugün biz Kəmrana görə Lənkəran şəhərinə gəldik, Heydər Əliyev mərkəzindəyik və istədim ki, Zəfərin mübarək Azərbaycan, Azad Qarabağ deyiləndə müstəqil Azərbaycanımız, müstəqil dövlətimiz gözümüzün önünə gəlib reallıqdır. Yaşasın cənab prezidentimiz İlham Əliyev cənabları və istədim ki, Kəmranla bağlı 8-ci kitabla bağlı bir geniş söhbət edək. Görək, necə oldu bu kitab ərsəyə gəldi, Kəmran ümumiyyətlə gələcəkdə hansı proyektləri var ki, yalnız bizim kanalda biləcəksiniz. Kəmran bəy, xoş gördük sizi, necəsiniz, sizi təbrik edirik. Çox sağ olun, var olasınız, xoş gəlmişsiniz. Mənim 8-ci kitabım nəhayət. Bütün verilişlərdə mən bu haqda səsləndirmişdim ki, Zəfəri Mübarək Azad Qarabağ gələr. Deyərdim ki, elə Qarabağın həm şeiri, həm nəğməsi nəhayət bu kitab işıq üzü gördü və bu kitabın şeirini artıq mahnı da bəstələnər qısa zamanda. Və burada şəhidlərdən, ümumilikdə qazilərdən, müəllimlərdən, sevgi şeirində bu kitabda şeirlər qələmə alıb yazmışam. Və inanıram ki, oxucuların qəlbinə yol tapacağım bu şeirlərimlə. Ümumiyyətlə, mən hansı kitabımı çap olunubsa, işıq üzü görübsə, bütün şeirlərim oxucular tərəfindən həvəslə qarşılanıb və gözəl də qiymət veriblər. Yəqin elə olacaq, bu kitabda elə olacaq. Belə gələcək inşallah, fəikləriniz, fikirləriniz. Mən inanırsınız ki, aylarımı, illərimi Zəfərin Mübarək Azad Qarabağ kitabıma yönləndirdim ki, nəhayət bu kitab işıq üzü görəcək. Və 44 günlük müharibədən sonra kitabımı yazdım və sevinərək yazdım, fərəhlənərək yazdım. İnşallah qismət olarsa yenə yeni-yeni əsərlərimlə, yeni-yeni kitablarımla oxucularımı sevindirəcəm. Durnalarla gəldim, Ömür Karvanı ilə haray çəkdim. Payız Yağışı 3-cü kitab, Alıb Bizi Satır Dünya, 4 Dəniz dedim, Günəşin Al Şəfəqləri dedim, İşıqlı Dünya dedim və nəhayət 8 ilə haray çəkərək Zəfəri Mübarək Azad Qarabağ dedim. Və dedim, qəlbimdən qoynuna yollar salmışam. Azadlıq hissinlə zəfər çalmışam, necə də xoş xəbər səndən almışam. Zəfəri Mübarək, Azad, Qarabağ, ay şəhid oğullar sizə qurban can. Laçın Xocalıda axmaz daha qan, şirin körpə kimi dil açır hər yan. Zəfəri Mübarək, Azad, Qarabağ və Azərbaycanımızı ümumilikdə təbrik edirəm ki, bu zəfər nəğməsini Ali Başkomandanımız, bizim hörmətli ölkə başçımız, prezidentimizin əmri ilə, istəyi ilə və gözəl əskərlərimiz sayəsindən işğaldan azad olundu və dünyadan köçən şəhidlərimizi də Allah rəhmət eləsin və biz onlara borcluyuq. Onların qanı sayəsində başa gəldi bu torpaqların alınması və onların ruhları şad olsun. İnanıram ki, ruhları şaddır. Günkü gün bütövlükdə Qarabağ Azərbaycanın olub və Azərbaycanın da olacaq indən belə. Var olasınız. Bəli.